Bir xeyli zamandı getdi, gəlmədi. Əhd-i peymanına qurban oldu. İstədi can verdim, qədir bilmədi, o şirin canına qurban oldu. Dedim ayrılığa yoxdur tavanım, ayrılıb getməsin sərbirəvanım. Bir daha dönməzmi yosma tərlanım, o təmiz qanına qurban oldu. Mən hey göyə baxdım, göy mənə baxdı, yollara baxmaqdan gözlərim axdı, şimşək oldu. Ancaq bir dəfə çaxdı, baxdı qurbanına, qurban olduğum. Könül vermək istər bir müjdə yenə, sevgili yurdumun gözəllərinə, şeirimə can verib göylərdən inə, şöhrət və şanına.